Mən hələ tələbə vaxtı ictimai televiziyada biz bir yerdə Çin-Çinə çalışmışıq. Elə tələbə olanda orada çalışmışam və mənə çox köməkliklər idi. Magistr dissertasiyamın müdafiəsində, elə sənətşünaslıq üzrə fəlsəfə doktoru müdafiə eləndə muğamların o istiqamətlərini, yollarını, yəni mən əlbəttə ki onun köməkliyi ilə nail olmuşam. Ulan ki, mənim yadımdan çıxır və siz yada salır. Yada salmaq üçün çağırmışam da elə. Yəni, təkcə mənə yox. Demək olar ki, Muğamla bağlı araşdıran bütün tədqiqatçılar ağzını açanda birinci Vamiq müəllimin adını çəkdilər. Çünki hələ dediyim kimi tələbə vaxtından qapıları hər zaman açıq olub Vamiqə. Mən onda Bakı Musiqi Akademiyasında oxuyurdum, amma Vamiq müəllim dekan idi universitetdə, İncəsənət Universitetində. Yəni, getdim, bir-bir mənə ifa elədi, Nəva Muğamını müqayisəri təhlilinə aparırdım. Yazdım, onun zəbisi, yəni heç usanmadan, necə deyərlər, ərinmədən, bilmirəm, çox böyük zövqlə hamıya öyrədir. Biz hamı haqqında deyirik ki, sənətkar, tanınmış, gözəl insan, bəzən bu şişirdilmiş də olur. Amma Vamiq müəllim haqqında bu çox kiçik səslənir əksinə. Çünki o, həqiqətən də ustad olmaqla bərabər çox gözəl insandır, siz bunun hamınız şahidisiz, şəxsiyyətdir. Bir də sənəti olmaq başqa, şəxsiyyət olmaq başqa. Vamiq müəllim həqiqətən də böyük bir şəxsiyyətdir. Biz hər zaman ondan öyrənirik. Ona görə mən düşünürəm, burada tarifatçılara eləşib, istəyir müəllim olsun, istəyir tələbələrimiz olsun, istəyir ifaçı, başqa ifaçılar olsun, hər zaman yol göstərib. Sizdə də bu günləri, bu görüş sizin üçün yaddaşınızda qalacaq. Tarixi bir an kimi həkk olunacaq. Mən ona görə çox danışmaq istəmirəm. Özünü dünənlərdə görmüşəm, hər dəfə də danışıram. Ona görə biraz eqaistlik eləməyim. Vaxtı sizə ayırmaq istəyirəm ki, siz də istədiyiniz kimi onunla ünsiyyət qura biləsiniz, danışasınız. Ona görə mən istəyirəm Vamiq müəllimi dəvət edeyim yuxarı. Və bizim İncəsənət şöbəsinin müdürü Zülfiyə xanımı da o tədbirimizin təqdimatçısı olacaq. Baxıram çəkilə, usanıram. O hara, bu hara. Çəkilə, baxıram, usanıram. Cavanlı şəkilə. Biz özümüz o şəkili götürdük ki, burası sizin çox bağlıdır. Siz elə onu mən qeyd edəmədim, Zülfiyə xanım sizin haqqınızda. Orada işləyən bahçı edirəm. Siz elə onu hatırlamaq üçün o şəkildə qoyduq. Thank you.
Babuşka diyorlar. Komendant. Komendant geldi çıktı ki kutama medalye. Dedi ben hemen. Dedi Rusya diyor o. Siz neçinci yıl damadanınız? 1946. Dedi yok burada yazın 2046. damadanınız. Doğru da neydi? Pasportta sen. Pasportunda yazılı. Görün ne kadar sarp olurlar. Ben üreğimi için yani ki biz Bakı'ya kaydandı bir tane 150 liraya 150 liraya. Pasportu çektirdiler. Sakladılar mı neydi? Allah bilir başına ne olarak çektiler. 2046. yılda anadan olur bu. Görünmeyen şey bile bu ne? Görkün ne diye. Zagrım, pasport. Biz de pasport. Kimin 46? Sonra ahir bir tane zulümle gelip çattı Bakı'ya. Afadi
pasaportunu değiştirdi. Ona göre Vamik Merlin'e adam oldu. Bu pasaporta göre. Ben növbeden kenar çıktım direncine. Vamik mənim əldən deyəndə ki, qonaq gəlir, gördüyün qapımız açır. O sözün əsr mənasında qapar. Həm sinfinin qapısı açıqdır, həm evlərinin qapısı. Biz özümüz hamımız şahid olmuşuq ki, yəni kim gəlsə, o evdə bir tikə körək yiyib, o çay başqa evdə yoxdur, ancaq onlarda var. O çaydan dadmasa, getmək yox. Yəni kimliyindən asılı olmuyor. Saat neçədə də gəlsin, ha vaxta onları hazırlayırlar, adam özü məhtəl qalır ki, baxır, nə qafil gəlirsən, yüzləndirsən, hə, mən Kürdaxanı tərəfdəyəm, gəldim. O necə təşkil olunur, necə olur, o mənə bir gün de, müəmmalı qalır ki, o necə eləyir də. Sağ vaxtından gəlib, gəncəyə otursun, mən şu 26, 62 ya da 16 nömrəli trolleybusla mənim bura gəlirdim. Bir dəfə də mən deyir ki, get, işlə deyir ki, atam xəstələrini gələ bilməyəcək. Özü də düşünmənim, arxamız izləyir, mən doğrudan da bura gəlirəm. Onun xəstə olduğunu deyirəm. Çox doğma yerdi. Şalı xatırlar yerdə düşür, amma mən bu barədə danışmaq istəyirəm. Bilirsiniz, tanınmış soyadın daşıyıcısı olmaq çox çətindir. Yəni, mən yaşıtlarım kimi gənclik eləyə bilməmişəm, mən onlar kimi əylənə bilməmişəm, mən hər dəfə o qarşımı kəsib mənim ki, mən Məmmədəlinin nəvəsiyəm, mən Vanidin oğluyam, mən Masin Məmmədəliyevin qardaşı oğluyam. Bu qadağaları özümə qoya-qoya müəyyən bu deyim ki, insan kimi formalaşmışam mən. Əslində, bu da normal bir şey deyil. Amma indiki dövrdə indi adını yaşayan bu uşaqların düşüncəsi, təfəkkürü bizdən fərqlidir. Yeni İKT dövrünün uşaqlarıdır, bunlar 21-ci əsrin uşaqlarıdır, informasiya dövrünün uşaqlarıdır. Və hər dəfə də mən ona adını daşıdığı adamın məsuliyyətini də sən şeyində daşıyırsan. Sən Vahid Məmmədəliyevin nəvəsi. Sən özünü cəmiyyətdə insanların içində elə aparmalısın ki, bizim məsələn soyadın üstünə bir şey qoya bilməsək də, bir xal qoya bilməsək də, ən azından olduğu çəkisini saxlaya bilmək. Mənim üçün ona görə belə bir ailədə böyümək, əslində, yəni, kənardan baxanda uşaq üçün biraz çətin olur. Amma mən xoşbaxtam ki, mənim belə ailəmiz var, atam, mənim musiqi zövqümün formalaşmağında, mənim muamları bilməyində və həmçinin də məndən sonra uşaqlara, nəsillərə, gələcək nəsillərə ötürülən musiqi zövqümün formalaşmasında çox böyük rol olur. Mən indiyə qədər, yəni özü istəyirəm, öz övladlarım barəsində əminlik edə bilərəm ki, uşaqların çox super musiqi zövqləri var. Yəni, dünya istiradasından tutmuş, klasik musiqidən tutmuş, Azərbaycan folklorundan tutmuş, nəyə desən qiyməti verə bilirlər. Mən çox şadam ki, yaxşı ki, mənim vaxtımda, 1996-cı ildə, mən hələ də tip universitetinə hazırlaşdığım bir vaxtda, nə yaxşı ki, atam gördü,
gördü ki, mənim rejissorluğa daha çox marağım, meyilim var. Hərçənd ki, mənim hobi kimi baxıram ona və yönləndirdi məni bu sahəyə. Dedi ki, Türkiyəsən rejissor olmasın. Amma Hərçənd uşaqlıqdan İqbal həkim olacaq, İqbal həkim olacaq. İqbal heyvanlarla belə davranır, qurbağanı kəsdirirlərdi. O biri böcəkləri... Bu alınmadı. Mən bir dəfə Tibb Universitetindən kəsildim. Bəlkə oraya qəbul olsun, bəlkə normal həkim ola bilərdim. Amma yaxşı ətrafıma yaxşı insanlar, qarşıma yaxşı insanlar çıxdığına görə mən televiziyada işləyirdim. Oradan sonra sənədli sonra gətirdilər. Yəni, mən çox şadam ki, yəni, bu qəbildə çəkilən adamlar içərisində mənim də adım var, mənim də öz ekran imzam var. Hamıza bir daha təşəkkür edirəm. Bu bizim üçün də və burada mən bilmədim, deseydim, o bir uşaqları da gətirərdim. Bu uşaqlar üçün də belə görüşlərdə iştirak edəmək çox böyük örnək və məsuliyyətini dərk edir, kimliyinin məsuliyyətini dərk edir. Təşəkkür edirəm, hamıza, sağ olun. Fərdaş, Maye, Üşşad, Hüseyin, Zahiyyəti, Ülkeş, Ülgüş, Təsbirliklar, Ərad, Həngə, Ağaç. Bu kafiye biraz. Sonra çıkalım.